Müslümanların müqəddəs sayı Ramazan insanlara Allahı sevməyi, təmiz və pak olmağı, dözməyi, haldan anlamağa öyrədir. 11 ayın sultanı sayılan bu ayda insanlar oruç tutur, iftar süfrələri açıb ehtiyacı olanları dəvət edirlər, yoxsullara, kasıblara əl tuturlar. Ramazan ayı müslümanlar arasında müqəddəs sayılıb seçilən aylardan biridir. Hicri qəməli təqviminin 9-cu ayı olan Ramazanda əvvəlki ümmətlərə, yəni müslümanlardan əvvəl yaşanmış yəhudilərə, xristianlara oruç ibadəti vacib edildiyi kimi Ramazan ayında da müsəlmanlara Ramazan orucu vacib edilmişdir. Yeganə aydır ki, Ramazan ayı mübarək Qurani-Kərimdə xatırlanmışdır. Həmin ayə-i şərifdə Nəbəqə surəsində oxuyuruq ki, Ramazan elə bir aydır ki, bu ayda Qurani-Kərim nazil olmuşdur. İslam şəriətinə görə həddi buluğ yaşına çatmış, yəni yetkinlik yaşına çatmış hər bir insan, əgər sağlamlığı varsa, oruç tutmaq onun sağlamlığında, səhətində məşəqqət gətirməzsə həmin insanlara Ramazan orucu vacib olur. Necə ki mübarək Qurani-Kərimdə də buyurur ki: "Fəmən kəna maridən əgər sizlərdən biri xəstədirsə." Amma ə, bir neçə insanlar da vardır ki, onlara oruc vacib deyil. Yəni onlar hətta tutsalar belə Rəbbilərin qarşısında savab yox günah etmiş olurlar. Çünki Allahutaala Quranda özü də buyurur ki, sizlərdən biri xəstədirsə, yəni o xəstəlik ki, Ramazan orucunu tutmaqla xəstəliklərinə daha şiddət gətirəcək. Ramazan orucu əslində gün çıxandan gün batana qədər hətta halal olan nemətlərdən özünü qorumaqdır. Məsələn, bura daxildir yemək və içmək. Əgər insan qəsdən, yəni bilərəkdən Naysə yiyib içərsə, istər o həmin yediği, qəbul etdiyi halal nemətlər olsun, istər yemək ə, kimi tanımadığımız, məsələn, torpaq yesə hətta belə orucu batil olur. Amma kimsə unutaraq, məsələn, unutaraq bir tikə çörəyi salıb ağzına və ya oturup çay içib, bu halda hətta peyğəmbərimiz buyurur ki, kimki səhvən bunu edəcəyini, yəni bilməyərəkdən olsa, orucu pozulmaz. Çünki Rəbbi onu yedirdib, içirtmişdir. Bəli, bu cür insanlarla biz rastlaşırıq. Yəni il boyu ərzində namaz qılmır, lakin Ramazan ayını oruzu da kesilir. Təbii ki, o artıq qiyamət günündə oruç sorğu sualından rahatlıqla cavablandıra bilər. Amma namaz qılmadığı üçün təbii ki, Allah qatında günahkar sayılır. Amma namaz qılmayan insanlar bəli, oruç tuta bilərlər. Ramazan ayının son gecəsi ki, fitr bayramı adlanır, səhər iski fitr günü olacaq, bayram günü olacaq. Artıq həmin gün inanclı insanlar oruç tutmayacaqlar. Həmin gün günəş batdığı anda Ev sahibinə vacib olur ki, fitrə zəkatı çıxartsın. Bu da yəni o halda vacib olur ki, onun imkanı olsun. Əgər o fitrəni çıxara bilmirsə, gücü çatmırsa, fitrə zəkatının vacibliyi onun üzərindən götürülür. Fitrə zəkatı varlı, imkanlı olan şəxslərə vacibdir. Bu da daha yaxşı olar ki, az təminatlı ailələrə, tək yaşayan, 아흘 şəxslərə verilməsi bəyənilən aməllərdəndir. Bəzi insanlar Salam, 10 gün, 15 gün fitr bayramından keçib sual verir ki, mən fitrəmi nə edim? Əslində fitrə bayram günü sahibinə çatmalıdır ki, o da bayramın ə, sevincini, gözəlliyini hiss eləsin. Allahutaala da bu ayda qəlblərdə olan bütün xoş məramlı duaları qəbul etsin inşallah.